Siz Rusya karşı, Rusya ekspansiyasına karşı, Rusya'nın Azerbaycan'a karşı, milli menevi təcavüzüne karşı mübarizə aparan insanlardan birisiniz. Önde giden insanlardan birisiniz. Bak bu faktoru indi dediniz. 3 milyon insanın Rusya'da olması. Özelleştirmeden sonra gelirler. Şübhəsiz. Bak siz son çıxışlarınızdan birinde dediniz ki, niye biz Rusya'nın müqabilinde böyle mütü duruma düşməliyik? Biz de Türkiye ile birleşip mövqe koymalı Rusya'nın karşısında. Madem ki Rusya'nın elinde Azerbaycan'a təsir etməkdən ötürü çağlar var. Məsələn, buna əlavə eləyə bilər, etnik məsələlərdə əlavə eləyə bilər, Qarabağ məsələsi öndə gəlir. Bax, belə bir halda biz Azərbaycan olaraq Rusiyanın müqabilində necə dirənməliyik? Mən istəyərdim ki, bunun formulunu sizə düşürək. Əvvəla, birinci bizim xalqımız dostluğuyla düşmənini tanımalıdır. Masidunun bir sözü var. Deyir ki, o xalqlar ki, dostları ilə düşmənlərini net şəkildə tanımırlar, onlar düşdürürlər, böhranlı vəziyyətdən çıxa bilməzlər. Bugünə qədər bizə düşmən kimi Ermənistanı göstəriblər. Ermənistan kiçik düşmənimizdir, amma bizim əsas düşmənimiz Rusiyadır. Rusiya 300 il bu bölgədə bizim mövcudluğumuzu aradan qaldırmaq istiqamətində siyasət var. Baxın, bizim ərazilərimizdə bir erməni dövləti yaradı, ürəyi soymuyor. 1920-ci ildə ərazilərimizin 30%-ni alıb təzdən Gürcüstan, Ermənistan arasında bölüşdürüb. Ərazilərimizin böyük bir hissəsini Dağıstan öz ərazisində ilhaq eləyib. Yenə ürəyə soğum. 75 min ziyalımızı 37-ci ildə güllədən keçirdim. 30-cu illərdə bizim aqrar sektorda olan bütün o bacaqlı kəndlilərimizi hamımızın kulaq adıyla məhv eləyib. Ondan sonraki dövrlərdə Azərbaycan elminin, mədəniyyətin inkişafına hər cürə baskılar yapıb. Və bizi Qafqazda erməni və rus gürcülərdən aşağı səviyyəli bir xalq səviyyəsi keçir və ən vacibdə nədir? 70 ildə bunlar bizə qoyun deyib, xalqı qoyun psixologiyasına istiqamətləndiriblər və xalqın rəhbərləri də elə adamlar seçilib ki, bax, Vəzirov kimi, Ayaz Mütəllibov kimi, nə bilim, Bağırov kimi, nə kimi, nəinki bu Azərbaycan xalqını təmsil eləmək. Baxın, İmam Mustafayevi götürün, 56-cı ildə İmam Mustafayev Azərbaycan Mərkəzi Komitəsinin katibi olarkən Azərbaycan dilini dövlət dili elan elədi. Bunun üstündə başına it oynatdılar, amma yenə də direndi. Ondan sonra Vəli Axundov geldi. Vəli Axundov Azərbaycanda pambıqçılığın inşafının qabağında dayandı. Dedi ki, bizdə su yoxdur, torpaqlarımız o qədər mümkündür. Çünki niyə? Marks deyirdi ki, istənilən cəmiyyətdə pambıq əməyi qul əməyidir. Bu Marksın dediyidir. Kapitalda yazıb. Amma baxın, pambıq harda yetişdirirdi? Özbəkistanda, Azərbaycanda, düzdür mü? Özbəkistan və Azərbaycanda ictimai şuuruna həmin dedi, müqayisə eləyin Rusiyanı. Müəllimləri, həkimləri, alimləri göndərirlər pambıq yığmağa. Biz özümüz də şagirdliyi də getmişik. Elmi işi ilə məşğul olmaq əvəzində, mədəniyyətlə məşğul olmaq, xəstə müalicə eləməkdə həkim gedirdi pambıq yığmağa. Yəni, hətta bizim ziyalılarımızın özü o qul əməyinə məhkum edilmişdir. Siz elə bilirsiniz ki, doğrudan da Rusiya üçün bu pambıq, niyə görə pambığı bu 1 milyon tona qaldırdılar, hər dəfə gedib ki, pambıq, pambıq, pambıq. Çünki bir xalq nə qədər fiziki əməklə məşğul olursa, bir o qədər intellektual qabiliyyətdə məhrum olur. Bunu hamımız bilir ki, iki cürə əmək növü var. İntellektual zeyn əmək var, fiziki əmək var. Fiziki əmək qul əməkdir, zeyn əmək intellektual aristokrat əməkdir. Bu baxımdan bizim millətimizin başına bu qədər oyunlar gətirən olursa, baxın, Rüfət bəy, siz deyirsiniz ki, bu Rusiyanın əleyhinə. Mən bunu indi demirəm. 1989-cu ildə biz artıq görürdük də SDR-i dağılır və biz azad olacaq. Onda mən bir məqalə yazmışdım. Gələcəkdə bizim Rusiya ilə münasibətlərimiz necə formalaşmalıdır? O məqaləni 1994-cü ildə çap elətdirdim Azadlığa Məhkum kitabında da salmışam. Kimisi gedib oxusun. Orada mən yazmışam ki, Beynəlxalq Məhkəmədə Rusiya bizə qarşı həyata keçirdiyi deportasiya görə, bizim xalqımıza qarşı həyata keçirdiyi genosidə görə, bizim xalqımıza qarşı həyata keçirdiyi repressiya görə, bizim xalqımızın mədəniyyətin sərvətlərini taladığına görə, ərazilərimizi işğal edib, ilhaq etdiyinə görə cavab verməyənə qədər biz Rusiya ilə yenidən hər hansı bir qarşılıqlı faydalı əməkdaşlığa girə bilmərik.